Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərim. Bugün sizə Sabunçu rayonu Savalan qəsəbəsində çox gözəl və keyfiyyətli materiallarla tikilən bu gözəl həyət evini təqdim edəcəm. Ev yeni təmirdən çıxıb, 2,3 sotun içində yerdən 6 daş kürsüdə tikilib. Evin padvalına və çardağına girişi qoyulub, arxa tərəfinə keçmək mümkündür. Həyətin yarı hissəsi tamet daşla döşənilib, yarı hissə isə əkin üçün sahə saxlanıb. İndi isə gedək, evin içərisini sizə təqdim edim. Evin sənədi kupçadır. Dörd otaq 120 kvadratdan ibarətdir. Qiyməti isə 65 min manatdır. Real alıcı olarsa, qiymətində indirim etmək mümkündür. Bu evimizin mətbəxidir. Ev dörd tərəfdən də cüddaşla tikilib, kombi xətləri çəkilib. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. Aboyları xüsusi zövqlə seçilmiş aboylardır. Qazı, suyu, ışığı, evin bütün kommunal xətləri var. 319 sayılı marşrut xətti, 139 sayılı marşrut xətti, özür istəyirəm, səhv dedim. Evin yaxınlığından keçir. Məktəbə, bağçıya, əsas yola yaxın məsafədədir. Bir daha qeyd edirəm, Sabunçu rayonu Savalan qəsəbəsindədir. Əlavə məlumat üçün aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu da gördüyünüz kimi bir yataq otağıdır. Otaqların hər biri çox genişdir. Ev dairəvi qoşa daşından tikilib, bu demək ki, evin dörd tərəfi də cüddaşdır. Bu qədər, videomuz bitdi. Ümidvaram ki, evi bəyəndiniz. İzlədiyiniz üçün təşəkkür edirəm.